Ordumuz Ermənistan Müdafiə Nazirliyinə məxsus 3 avtobusda Qarabağa gələn erməni hərbiçilərinin qarşısını kəsib. Bu barədə Mediaport Erməni Telegram kanalı yazır. Məlumata görə, Azərbaycan hərbiçiləri erməni hərbiçilərinin Laçın dəhlizindən keçidinə icazə verməyib. 10 noyabr kapitulyasiya aktından əskərlərin hərəkəti ilə bağlı heç bir müddəa yoxdur. Qarabağ Azərbaycandır. Buna görə də erməni hərbiçilərinin orada heç bir işi ola bilməz. Azərbaycan hərbiçiləri ermənilərə belə deyib. Kanal yazır ki, erməni hərbiçilərin olduğu 3 avtobus görüşdəki Sünik Zəngəzur restoranının yaxınlığında gözləyirlər. Ermənistan Müdafiə Nazirliyi məsələ ilə bağlı Rusiya sülh məramlılarına müraciət edib. Lakin sülh məramlılar bu barədə səlahiyyətlərinin olmadığını deyiblər. Ermənistanın hərbi rəhbərliyi də 3 avtobus dolu əsgərlərə Sünikdə gözləmək tapşırığı verib.